Allah ikisinə də rəhmət eləsin, Azərbaycanın gözə şairlərindəndir. Əziz yazır, dolanıb bir bağa qədəm qoyanda yeri gəldi. Soruş bağbanını gör kimə kimdir. Sındırma güllərini, yolma budağını, ona qoca bağban zəhmət çəkir. Nə gözə şiir. Halaldan böyüyənin sıdqı düz olar, haram tikəyən zülmə baz olar, zülmün payəsi olmaz, ol ömrü az olar, görərsən qəddi bu qəzabı ki. Əziz həq söylüyüb, həqiqət tapıb, alıb mətləbini muradə satıb, getdik Məkkənin evin ki, İbrahim yapıb, amma sındırma bir qəlbi. Allah dikildi, gör nə qədər əzəməlidir. Bir xan çobanın havası, o pis evlatlar haqqında bir şeir deyibdir, mən oxuram sizin hamınızı sanırım. Evlat verməsin Allah. Görərsən yamaşdan yaldan danışar. Ədəb mərifətdən söhbət olanda görərsən qoğqadan qaldan danışar. Xalq məhəbbətdən danışır, bu davadan deyir. Danışar sözünü bilməz iradın. Adını batırar qoxum evladın. Verə bilməz cavabın arvadın. Söz düşəndə Rüstəm Zaldan danışır. Bunu da bilək. Adam var dədəsi nənəsinə qədər zindədir. Onu milçəkcən hesaba qoymaz. Öləndən sonra qanmaz dostları üçün iki dolçası lazımdır. Bu qəbr üstə qəşş eləyəcək. Dədəsinə görə yox ha, o qanmaz dostlarına görə. Şair bilirsən oraya nə deyir. Ata ana sağ ikən saymayan evlad, öləndə hörmətin başıva dəysin. Cənazəsi üstə qopatsan fəryad, həşrin qiyamətin başıva dəysin. Ona zindəykən hörmət elə. Ata-ana evladı böyüdüb qocalıq üçün, əlində əsa olsun. Atadır, anadır varlığın tacı, atalar verməyib düşmana bacı, atanı saymayıb ki, sən ol hacı, getdiğin o hacı başıva dəysin. Peyğəmbərə sual verdilər. Ya Rəsulallah, adam dədənin borcundan nə qədərə çıxmaq olar? Peyğəmbər buyurdu, yaxçı ata ola, səni düz tərbiyə verə, qəşək at qoya, evləndirincən səni ali təhsilata yetirə, evləndirəndən sonra borcu yoxdur, ona can sənə borcu var. O atıya 200 il xidmət eləyəsən, borcundan çıxa bilərsən. Ya Rəsulallah, nənə, Peyğəmbər buyurdu, mən onu deyəm mənə. Nənənin haqqı hesabı Allahına sənin üzərindədir, onu mən ayıra bilmərəm. Gör, nənə də hörməti vardır. Atalar biz üçün çox çəkib zəhmət, analar qartaldı üçün çəkib zillət, onları saymasan sənə də nifrət, kişinin ismiyyəti başıma dəlsin. Odur ki, Şəhnazı deyir, danışar sözünü bilməz iradın, adını batırar qohum evladın, verə bilməz cavabın arvadın, söz düşənlər Rüstəm Zaldan danışar. Görək sözünü o bilsin necə deyir. Qapısında yüz
at, kəndən danışa, kəndən danışa, kəndən danışa. Əzizin sözləri həq barəsində, pis oğlun oturasan yasında, görərsən bir toyuq yox qapısında, yüz sürü köhlənə kəldən danışar. Xoşbaq yaşayın, bir ustadnaməsində də yazır ki, kərəmin qudrətin haradan bilim, əgər ortalıqda ülfət olmasa, insan bir-biri ilə dost ola bilməz, əgər danışıq söhbət olmasa. Baharın yağışı hər yana yağar, bağda gül bitirər, şorazarda xar. Haşan əlbis, kişi ilə kişi də çoxlu fərqi var, hər şeydən əskit mərzət olmasa. Əzizəm, geyindim ədalət çuxa, mətlərdə çox olar ar, qeyrə, səxa. Bir gözəl hüsnüdə olsun Züleyxa, qara pula dəyməz ismət olmasa.